Sərhəddə ilanlar evlərə hücum ediblər. Rayon Sumenoraisi təsərrüfatının binasında müvəqqəti məskunlaşan məcburi köçkünlərin yaşadığı tikili ilanların hücumuna məruz qalıb. Onların yaşadıkları evlərin hər tərəfindən ilanlar çıxır. Vəziyyət o həddə çatıb ki, sakinlər artıq evlərində gecələməyə də qorxurlar. İlan gəldi, görsən bax, yırtıq. İlan düşüb, çıxmalar nə qədər? Ah, çıxdı, çıxdı çölə. Karton. İlan oradan düşdü. Hə, bax o da. Baxanda haqqı qaraq düşdü. O da gəlib çıxdı çölə. Bu da bir sürü girə, bayıb gör nə gündə. Yığı gecə şahidir çölə qaraqın. Toba yatırdım çölə, səhərəki mən şahidir. Sakinlərin sözlərinə görə hər il havalar isindikdən sonra peyda olan ilanlar bu il daha çoxdur. Sürünənlərin sayı olduqca çox olduğundan ilanları məhv etmək üçün görülən profilaktik tədbirlər də nəticəsiz qalır. Şalə Bayramlı, Şamxal Cəlloğlu, Fəzar Səfərov, Səs TV, Bərdə.